Artıq bir neçə müddətdir ki, ölkə ərazisində COVID-19 virusuna yoluxanların sayında azalma müşahidə olunur. Bununla əlaqədar olaraq Azərbaycanda bəzi pandemiya müəssisələri və modul tipli xəstəxanaların fəaliyyəti dayandırılıb. Belə ki, ümumilikdə nəzərdə tutulmuş 46 xəstəxana fəaliyyət göstərdiyi halda əvvəllər artıq bunların sayı 7 enmişdir. 7 pandemiya müəssisəsi fəaliyyət göstərir. Bunların da 3-ü regionlardadır. 3-ü 4-ü Bakı şəhəri, Bakı, Sumqayıt və Abşeron ərazisində yerləşir. Coğrafi relyefi uyğun olaraq xəstələr mütəmadi təxliyə olunur. Xəstə sayının kəskin azalması nəticəsində artıq digər xəstəxanalarımız, hansı ki pandemiya müəssisələridir, onlar da hazır vəziyyətə gətirilib, ixtisaslaşmış səhiyyə xidməti göstərməkdən ötürü fəaliyyətə başlamışlar. Bölgələrdə və Bakıda COVID-19 ilə mübarizəyə cəlb edilmiş bəzi xəstəxanalarda ənənəvi xidmət bərpa olunub. Bu da ilk növbədə ölkədə əhalinin əksəriyyətinin vaksinasiyadan keçməsidir. Elə bu səbəbdən artıq peyvənd olunanların sayında da azalma müşahidə edilir. Ümumiyyətlə COVID-19 infeksiyası, yəni pandemiya şəklini aldı önəmdən. Demək olar ki, əhali böyük bir qismi COVID-19 xəstəliyinə tutulduğundan demək olar ki, artıq onların qanlarında həmin o antisellər yarandı. Yəni, müəyyən kütlənin əksəriyyətinin vaksinlənməsi hesabına və hətta gücləndirici dozanda qəbul etməsi hesabına artıq COVID-19 xəstəliyinə tutulma ehtimalları da kəskin surətdə azalıb və xəstələrin özün də sayında kəskin azalma qeyd olunduğundan həmin modul tipli xəstəxanaların müəyyən korpusları və bölmələri bağlanıb. Qeyd edək ki, modul tipli xüsusi xəstəxanalar bağlandıqdan sonra orada çalışan tibb işçiləri də fəaliyyətlərini ənənəvi tibbi xidmətlərin göstərilməsi üzrə davam etdirəcəklər. Tərlan Mahmudova, Zaur Həşimov, Teleseher.